Bu həftə yenə ənənə boğçasını doldurub, gəlmişik sizinlə bölüşməyə. Diqqətli olsanız biləcəksiniz ki, bu həftə okeanın o tayında və Rusiya şov biznesində nələr olub, nələr. Başlayaq Rus estradasının qızıl səsi sayılan Nikolay Baskovdan. Baskov bu həftə təmtərağla doğum gününü qeyd elədi. Özü də öz evində eşiyində yox, şəhərimizdə. Baskov yeni yaşını Kristal Hall səhnəsində dəmdəsgahla qeyd elədi. İqra adlanan şov tamaşaçıları lap nağıllar aləminə apardı. Səhnə, işıq və dekorasiya göz oxşuyurdu. Hər mahnını isə xüsusi rəqs və şov müşayiət edirdi. Nikolayın tək səhnəsi yox, geyimləri də alışıb yanırdı. Konsertə əsl şahzadə kimi hazırlaşıb çıxan Nikolayın şovsu alqışlarla qarşılandı. Baskova həmin gecə ən özəl təbrik isə bu gözəlçədən gəldi. O da kim olsa yaxşıdır. İfaçının nişanlısı, model Viktoriya Lapreva. Viktoriya sevgilisinə olan sevgisini 25 min tamaşaçı önündə bu cür göstərdi. Konsert sonrası Baskov sevgilisini də qoluna taxıb şəhəri gəzməyə çıxdı. Qız qalasında yüksəklikdə nişanlısına elə bir zarafat elədi ki, Viktoriyanın qorxudan rəngi qaçdı. Друзья, мы находимся в Баку, и я вот с огромным счастьем хочу показать Вике старый город. Вот это башня, откуда скидывали самых красивых девушек. Ты должна туда пойти, ты должна. Я не могу, я ради этого приехал в Баку, чтобы скинуть её вниз и чтобы она оказалась у меня на руках. Я поймаю тебя. Zarafatçıl Baskovun səfərində baş verənləri sizə çəkib göstərdik. Sırada isə Rus estradasının primadonnası Alla Pugaçova var. Pugaçova bu həftə gündəmə iş-güclə layihəsi ilə yox, söz-söhbətlə gəldi. Məşhur qızı yaşında olan müğənni Polina Gagarinaya söz atıb. Söhbətin özü isə Polinanın Instagramda öz pəhrizi ilə bağlı məlumat paylaşmasından sonra başladı. Polina 25 kilo çəki atmağının sirrini izləyiciləri ilə paylaşıb. Üstəgəl, Kreml səhnəsində konsertə hazırlaşan müğənni 1 qram belə çəki almamaq üçün dəridən qabıqdan çıxdığını deyib. Onun bu paylaşımına isə Pugaçovadan cavab gəlib. Primadonna uşağı yaşında olan Gagarinaya acıq verərək öz bol kalorili menyusunu izləyiciləri ilə bölüşüb. Pugaçovanın bu atmacası isə hər kəsi şoka salıb. Axı Gagarina hara, sən hara, ay primadonna. Bu həftə bir məşhur cütlük yollarını ayırmaq qərarına gəldi. Aktrisa Nadejda Mikhalkova rejissor həyat yoldaşı Rezo Giginəşvili-dən ayrılmağa qərar verib. Cütlük artıq boşanmaq üçün məhkəmə qapılarını da döyüb. Məşhurlar ayrılıq səbəbini gizlətməyə çalışsalar da,
deyilənə görə ərlə arvadın arasını üçüncü şəxs vurub. İndi isə yollanırıq okeanın o tərəfinə. Bozun əlli çaları filmi ilə ulduza çevrilən aktrisa Dakota Johnsonun həyatında yeni eşq peyda olub. 28 yaşlı aktrisanın ürəyini 46 yaşlı həmkarı John Hamm fəth edə bilib. Ulduzları birləşən cütlüklərdən biri də aktyor Michael Fassbender və aktrisa Alicia Vikanderdir. Fassbender hər kəsə X-Men, Alien, Assassin's Creed kimi filmlərdən çox tanışdı. Heç ondan geri qalmayan Alicia da Oscar mükafatının sahibidir. Mediyadan uzaq qaçan cütlük İspaniyada gizli şəkildə nigah masasına əyləşiblər. 40 yaşlı aktyor və 29 yaşlı aktrisanın toyu oktyabrın 14-də baş tutub. Məclisdə isə cütlüyün yalnız ailə üzvləri və yaxın dostları iştirak edib. Bir neçə gündür Böyük Britaniyada ən səsküylü festival start götürüb. İlk gündən etibarən məşhur ekran işləri təqdim olunub. Hər gün təqdimatlara məşhur ulduzlar da qatılaraq festivalı daha da rəngarəng edir. Bu dəfə isə məşhur aktrisa Hayli olub. 35 yaşlı ulduzun geyimi isə səsküyə səbəb olub. O, London Film Festivalında geyimi ilə bütün diqqətləri öz üzərinə cəmləyib. Xarici ulduzlardan bu həftəlik bu qədər. Əcnəbi ulduzların maqazin aləmində baş verənlərinə vergül qoyub, qayıdırıq özümüzünkilərə.